açıqlanıb. Polisə ərizə ilə müraciət edən qadına şübhəli şəxslərin saxlanıldığı xəbəri verilib. Bölmədə üzləşmə zamanı isə zərər çəkən saxlanılan şəxsin qardaşı oğlu olduğunu görüb. 21 yaşlı qardaş Xan Ağayev Sumqayıt Dövlət Universitetinin tələbəsidir. Bu gənc oğlan qonşuluqda yaşayan 17 yaşlı Elbrus Əhmədovla əlbir olaraq oğurluq əməlini törədib. İlkin olarak hadisəni Ağayev qardaşı Arif oğlunun təşkil etdiyi müəyyən olmuşdu və o öz izahatında törətdiyi əməli səbəbini etiraf edərək maddi imkansızlığa görə qeyd edilən əməli törətdiyini bildirmişdir. Eyni zamanda ərzəçi Ağayev bəhsli qız qardaşan qızı da hadisəni törədən Ağayev qardaşan Arif oğlunun bibisidir, doğma bibisidir. O həmin vaxtı evdə heç kimin olmamasından dəqiq məlumat olduğuna görə bu əməli törətdiyini bildirmişdir. Planlaşdırmadım, elə beynimə girdi bir dəmir getdim. Özsən açdım, dəmir parçası var idi ondan. Plastik bənzərə açdım girdim. Pula ehtiyac var idi, yəni getdim girdim də bu qədər, başqa heç. O tanıdığım yer idi, yəni. Birinci əməlim də yəni. Eləmişəm, peşman olmuşam. 21 yaşlı qardaş Xan Ağayev ötən ildə eyni əməl törədib, lakin məhkəmə onun tələbə olduğunu nəzərə alaraq cərimə kəsməklə kifayətlənib. Ağdam rayonu Ayaq Qərbən kənd sakini Dilbər Əliyevanın evindən bir neçə ay bundan öncə törədilən oğurluq faktının da üstü açılıb. Məlum olub ki, rayonun Seyidli kənd sakini Bəxtiyar Hüseynov və Yeni Qaralar kənd sakini Əhməd Əhmədzadə Dilbər Əliyevanın